olan hayat yoldaşıyam. Benim yoldaşım şerlenerek tutulur. Ben bunu icraçısı, bunu yukarıdan, yani İlham Əliyev birbaşa, Vilayet Eyvazov'un siparişle olduğunu bilirim. Çünkü Samir azad söz, öz istediğini söylemekten ötürü yani Almanya'da bütün aksiyalarda iştirak elədi. Və Samiri siparişli şəkildə Almanya'dan Azərbaycana deport elədilər və 10 gün müddətində Samir Aşırov'u aprel ayının 19-u şəlləyərək həbs etdilər. Samir Aşırov'un heç bir günahı olmadan, heç bir suçu olmadan Samir Aşırov'u niyə həbs olunmalıdır? Niyə boş-boşuna 4 ay müddətində günahsız yerə həbs həyatı yaşamalıdır? Əgər siyasi fəallığına görə tutulurdusa, birbaşa deyilsin ki, Azərbaycan Respublikasının konstitusiyasına belə bir maddə əlavə olunsun ki, kimsə hakimiyyətə qarşı hər hansı bir söz işlədərsə, hər hansı bir nə bilim azad sözü, hakimiyyətə qarşı bir söz deyərsə, bunun maddəsi var. Niyə Samir Aşırov şələlərək tutulmalıdır? Hər hansı bir güya tanımadığı bir insanı bıçaqlayıb. Yəni birbaşa bunun sifarişçiləri var. Mən Samir Aşırova azadlıq tələb edirəm və dəfələrcə BMT təşkilatına müraciət eləmişəm. Dünən də getdim BMT təşkilatının Vinta Plaza ofisinə. İnsan hüquqları, yəni bu necə deyim, Avropadan deport olunmuşlar birbaşa Almanya, Avropa Birliği və Azərbaycan hökumətinin sazişi əsasında bu şeyə getirilir. Necə deyim? Bəli, Samir Aşırovun işinə yeni bir maddə əlavə olunub. 221.3 maddəsinə, yəni Samir Aşırov dələduzluq maddəsinə, yəni Samir Aşırovun işini qaldırmaqdan ötürü və Samir Aşırovun uzun müddətli həbsdə qalmasından ötürü Samir Aşırova bu maddə qaldırılıb. Və Samir günahsız yerə, günahsız şəkildə, yəni 4 ay istintak müəssisəsində həbs həyatı yaşayır və bunun sifarişçisi kimdir? Əlbəttə ki, hakimiyyət tərəfindəndir. Çünki yenə dediyim kimi, Samir öz haqqını tələb edir, öz azad sözünü deyir. Azərbaycanda azad söz demək haqqımız var. Almaniyada belə bir söz dedilər ki, bizə Azərbaycan demokratik ölkədir, Azərbaycanda söz azadlığı var. Hani söz azadlığı? Bir belə siyasi məhbuslar var. Hamısı siyasi fəallığına görə tutulub. Hər kəs siyasi fəal olduğu üçün tutulub, şərlənərək, bəzi narkotik vasitəsi ilə və Samir Aşırov onlardan fərqli olaraq göyə tanımadığı insanı bıçaqlayaraq həbs olunub. Və mən birbaşa söyləyirəm bunun icraatı edən hakimiyyət İlham Əliyev və Vilayət Əliyevdir. Eyvallah. Vilayət Eyvazovdur, çox üzr istəyirəm, biraz həyəcanlıyam. Yəni, mən bir çox, yenə dedim, baş prokurorun qarşısında aksiya, etiraz aksiyası keçirdim. Məni dedilər ki, baş prokuror burada yoxdur və məni 6 bir vətən qeydiyyat şöbəsini kimlənsə görüşdürdülər və əlbəttə ki, sonra mənim evimə məktub gəldi ki, Samir istintaq altında olduğuna görə və yəni onun üçün heç bir şey etməyəcək. Mənim burada gəlməyimin səbəbi beynəlxalq təşkilatının qarşısında bu bina nə üçündür? Bu bina suvenirdimi? Bu bina elə-belə, necə deyim, elə-belə tikilibmi? Yəni kimsə çıxsın, qarşılasın, kimsə məni qəbul eləsin. Mən kimsə məni qəbul eləməyəcək. Mən buradan ayağa qalxan deyiləm. Gəlsinlər mənə desinlər. Yenə dediyim kimi, beynəlxalq təşkilatlar insan hüquqları, insan haqları, yəni onlar deport olunmuş ailələri qayğı altında, necə deyim, təhlükəsiz altında saxlamalıdırlar. Mən bu qayğını görmürəm. Mən bu, necə deyim, insanlara qarşı olan qayğını görə bilmirəm. Niyə görə? Kimsə mənə çıxsın, cavab versin. Mən yenə də deyirəm, dünən getdim beynəlxalq təşkilatların Vinta Plaza'da olan ofisində mənə söylədilər ki, biz bu işə baxmırıq, bunun üçün sən getməlisən BMT-nin qaçqınlar komitəsi üzrə ofisində və oraya getdim, bir xanım məni dinlədi və dinlədikdən sonra mənə bildirdi ki, mənim sizə heç bir köməkliyim yoxdur, yəni mənim yoldaşım psixoloji təsir edirlər, onun əllərində sübut
dəlil olmadığı üçün Samir Aşurovu bizimlə ailəsiylə, uşaqlarıyla necə deyim, təhdid edirlər. Mən çox xahiş edirəm. Mən bura qəbul etmələrini çox istəyirəm. Mən Samir Aşurov həyat yoldaşıma, mənim yoldaşım şəhərlənərək tutulub. Yəni, mən yoldaşımla bərabər tutulmamışdan öncə biz gəldik bura, gəldik beynəlxalq təşkilatlarına. Burada bildirdik ki, biz görüş istəyirik. Bizi göndərdilər Vinta Plaza'ya, yəni BMT-nin ofisinə. Bəli, orada Samir yoldaşım təhlükədə olduğunu söylədi və söylədi ki, hər an təhlükəm var, yəni mənim və ailəm təhlükəsiz bir, yəni mənə qayğı göstərir və təbii ki, bizə baxmadılar, 2-3 dəfə mən o BMT təşkilatında olmuşam. Mən qəbul istəyirəm, yəni kimsə məni çıxsın, qəbul eləsin, mənim yoldaşım şəllənərək günahsız yerə həbs həyatı yaşayır. Yəni, buna görə mən gəlmişəm BMT-nin qarşısına və əlbəttə ki, məni qəbul etməyincə mən buradan qalxan deyiləm, mən buradan ayağa duran deyiləm, kimsə məni qəbul eləsin, bu qədər əziyyətlər, bu qədər, necə deyim, bu qədər əziyyət çəkmişəm, bu qədər getmişəm, heç kəs məni qəbul etmir. Biz sözümüzü kimə deyək, kimdən soruşaq, hara biz dərdimizi deyək axı? Yəni, mənim yoldaşım dediyim kimi şərlənib, o xəstədir, onun xəstəliyi var. Yəni, bu insana artıq Nizami rayon polis idarəsində suiqəst belə edilib, onun içkisindən narkotik vasitəsilə atılıb və onu, necə deyim, ürəyində problem olduğu kimi, olduğuna görə onun halı pisləşib, onun üzərində üstünə neçə dəfə skoru gəlib. Yəni, bu nə deməkdir? Yəni, bunun üçün mənə kimsə çıxıb cavab verməlidir. Mənə cavab verilsin. Yəni, mən neçə dəfə gəlirəm. Niyə məni qəbul eləmirlər? Niyə? Səbəb nədir? Səbəb görsətsinlər, desinlər ki, səbəb budur. Və bir kəlmə deyirlər ki, biz sənə kömək edə bilməyəcəyik. Mən və mənim uşaqlarım təhlükə altındadır. Yoldaşımı psixoloji təsir eləyirlər. Zübar xanım, Samirin özünə görüşmə imkanınız olur mu? O nə deyir? Orada saxlama şərəfi necədir? Ümumiyyətlə, iş haqqında fikirlər nədir, saxlanmanda ona nə deyiblər, necə ifadələrə qol çəkdirlər? Samir Aşurovla görüşürəm, amma sonuncu dəfə görüşümüzdə Nizami rayon polis idarəsində olanlardan sonra Samirlə görüşəndə telefonları kəsilib, biz telefon arxasında, şüşə arxasında telefonla danışırıq. Həmən vaxtı telefonlar kəsildi və Samirin yanında bir polis əməkdaşı var idi. Polis əməkdaşı var idi və Samirdən soruşdum, bu niyədir, niyənə kimi bizim yəni, belə deyək də, yəni, danışığımızda heç bir, yəni, heç kəs müdaxilə eləmirdi. Samir mənə söylədi ki, mənə dedilər ki, radikal müxalifətçi olduğuna görə bunun danışığın, bunun bütün, necə deyim, atdığı addım hər an izlənilməlidir. Və Samir radikal müxalifətçi olduğunu bildikləri halda və yenə də onlara söyləyirlər ki, görə Samir tanımadığı şəxsi bıçaqlayıb və bu tanımadığı şəxs AFA mətbuatında belə bir xəbər yayılmışdı ki, Elşən Nəbiyev, Qulaməli oğlu dostu tərəfindən bıçaqlanıb. Hansı ki, amma Samirin istintaqında yazılıb ki, Samir Aşurov Rüstəm Rüstəmzadə küçəsində tanımadığı bir şəxsi bıçaqlayıb. Yəni, bu nə deməkdir? Yəni, Samir Aşurov nə deyir? Saxlanılanda ona fiziki şiddət edir. Bəli, əvvəl tutulanda 24-cü bölmədə Samir döyülüb. Və təbii ki, heç bir Samir də, yəni kağıza qol çəkməyib, heç bir ifadə, yəni eləmədiyi haqqında ifadə verib və söyləyib ki, mən bunu törətməmişəm, bu mənim siyasi fəallığıma görə olunan bir şeydir. Yəni ki, mən heç kəsə xəsarət yetirməmişəm və bildiyiniz kimi Samiri Bakı Baş Prokuroruna çağırılmışdı. Samir orada özü qeyd eləmişdi ki, mənim tutulma təhlükəm var, məni hər an tutacaqlar və Samir tutulduğunu bilə-bilə, niyə görə kimisə gedib bıçaqlamalıdır, kiməsə xəsarət getirməlidir. Əlbəttə ki, bu bir cəfəngiyyatdır. Bu, sifarişlə olunan, necə deyim, Samirə qarşı olunan bir ittihamdır. Həbs olunmamışlar, baş prokurorluğa dəvət edəmişlər. Bəli, bəli, bəli. Nə demişlər onu? Samir Aşurov baş prokurorluğa çağırılanda bildirmişdilər ki, güva Samir xaricə mühacir göndərilərinin şahid kimi, şahid qismində çağırılmışdı Samir Aşurov və Samir
söylədi ki, mənim bundan heç bir xəbərim yoxdur. Mən ümumiyyətlə, yəni heç bu işlə məşğul olmuram. Samir dedi, elə insanların adı çəkildi ki, mənim yanına, yəni mən o insanları heç tanımıram. Və Samirə yazılı surətdə, Samir onlardan yazılı surətdə xahiş elədi ki, mənə yazılı surətdə və yazılı surətdə Samirə bildirilmişdi ki, əgər sən bizim çağırışına cavab verməsən, cinayət məsuliyyətinə cəlb olunursan. Xeyr, xeyr, mənim tələbim yerinə yetirilməyəcək, yəni lap axşama kimi də olsa mən burada oturub gözləyəcəm. Artıq mən bezmişəm, məni top kimi oradan ora göndərirlər, buradan bura göndərirlər. Artıq bu işə son vermək lazımdır. Kimsə məni qəbul eləsin, mənim işimə baxsın. Mənim yenə də deyirəm, şərlənərək tutulan Samir Aşurovun heç bir günahı yoxdur. Yəni bu sifarişli şəkildədir, beynəlxalq təşkilatı da. Yəni insan haqlarıdır, bunlar Almanyadan deport olunmuş ailələrə qayğı göstərilməlidir. Heç bir qayğı mən görmürəm, heç bir qayğı, yəni necə deyim, əks olunmur. Naburut məni oradan ora göndərirlər, buradan bura. Artıq bu son. Məni kimsə qəbul etməlidir. Yəni çox xahiş edirəm, bildirin. Mən buradan qəbul olunmasam heç ara gedən deyiləm. Yəni bunu biləsiniz. Yəni mən artıq bezdim. Mən gəldim bura. Buradan göndərdilər Vintaplazaya. Vintaplazadan göndərdilər Qaçqınlar Komitəsinə. Bəsdir də, yəni biz sözümüzü kimə deyək? Yəni kimə müraciət eləyək? İnsanın bir müraciət elədiyi bir yer qurum olmalıdır. Kömək edəcək bir qurum olmalıdır. Axı bu Azərbaycanda yoxdur. Mən Azərbaycanda qaçqın kimi yaşayıram. Onsuz Almaniyada qaçqın kimi yaşayırdım da. Yəni niyə görə məni sifarişli şəkildə Samirin deportuna əmr verildi? Yəni Samirlə nə necə deyim? Bunların nə yəni böyük bir qulların Samirlə nə işi var idi axı? Yəni mən əgər Azərbaycanda qaçqın kimi yaşayıramsa, mənim heç bir qurum məni qəbul etmirsə, yəni bu necə ölkədir axı? Necə ölkədir? Çox xahiş edirəm, bildirin. Yəni siz də biləsiniz ki, mən burdan durmayacağam. Məni hər hansı bir səlahiyyətli nümayəndə məni qəbul eləsin. Yəni bu nə deməkdir axı? Yəni Azərbaycan dövlətində yaşayırıqsa, Azərbaycan vətəndaşıyamsa, mənə kimsə cavab verməlidir. Bu haqda mənə cavab verməlidir. Yəni cavab verilmirsə artıq biz bilmirik kimə müraciət eləyək. Neyləyək? Gedək biz də mi qazilər kimi intihar eləyək? Biz də mi özümüzə qəsd eləyək? Yəni bu nə deməkdir? Yəni sizdən soruşam, bu nə deməkdir? Niyə bizi oradan ora, buradan bura, siz topuq, elə bir futbol topu kimi. O oradan ora göndərir, bu buradan bura göndərir. Yəni mənə nətən deyim, mənə bir səlahiyyətli şəxs çıxsın, mənə təhlükəsizliyim, mənim yoldaşıma psixoloji təsir olunur. Əllərində sübut yox, dəlil yox. Samir Aşurov günahsız yerə tutulur. Yəni bu necə ola bilər axı? Niyə cür ola bilər ki? Mən sizdən soruşuram. Məni niyə qəbul eləməkdən imtina eləyirlər? Niyə məni oradan ora buradan bura göndərirlər? Biz kömək eləyək. Bəs kim kömək eləyir? Mən köməyi kimdən istəyim? Kimə deyim ki, mənə kömək eləsinlər? Kömək eləyəcək bir qurum yoxdur. Samir Aşurov 2018-ci ildə iki dəfə inzibati şəkildə həbs olunub. Birinci həbsi diktator Tandər aksiyası keçirmişdi. Mart ayının 12-si Samir həbs olundu. Bir aylıq inzibati həbs alındı. Və aprel ayının 28-i Samir Aşurov 28 may metrosunun qarşısında aksiya keçirmək istədiyi anda, yəni heç aksiya başlamamışdan Samiri iki nəfər mülkü formada insanlar Samiri götürüb polis bölməsinə apardılar və artıq Samiri ikinci dəfə iki aylıq inzibati həbs elədilər. Və artıq Samir çıxandan sonra gördü ki, bu ölkədə yaşanmalı bir necə deyim, ölkə deyil, artıq biz bezərək, yenə də Samirə təhqirlər olunaraq, ailəsi ilə, uşağı ilə təhdid edərək biz artıq ümidimiz Almaniya hökumətinə qaldı və ona görə biz 2018-ci avqust ayında Almaniyaya üz tutduq. Yəni mən də indi gəlmişəm ki, deport olmuş ailələrə bir kömək olunsun, yəni bir yardım olunsun, bir kimsə çıxsın, mənlə danışsın. Mən haqqımı tələb eləyirəm, mən sizdən heç nə istəmirəm. Sadəcə məni qəbul eləsinlər. Artıq mən bezmişəm də. O quruma get, məni bura göndərir. Bu quruma get, məni ora göndərir. Axı bu necə olan şeydir? Mən buradayam. Yəni biləsiniz.